Ya kömək eləsinlərlə qalxmaq, ya bir konkret olaraq mənə bir kəlmə desinlər. Mənə asınlar dənizə ölüm gedim. Yəni bundan artıq mən bezmişəm daha. Canıma yığılmışam. Mən 2016-cı il aprel ayında məzuniyyətdə oldum. Məzuniyyətdə olduğum müddətdə bu bizim torpaq mübarizəsi vaxtı zamanı mən məzuniyyətdən qayıdan zaman bizə cənab nazirimizin Zakir Həsənov cənab nazirimizin əmri və tapşırıqları əsasında hərbi hissə komandirimizə odun tədarükü tapşırmışdı. Odun tədarükü zamanı məni əmrlə verdiyi tapşırıq ilə göndərdilər 8-ci bölük, 8-ci bölük təminat bölüyü ilə göndərdilər odun təminatına, odun doğramağa. Həmən zaman getdim mən odun doğrayan vaxtı atışma idi. Bizdə döyüş gedirdi. Aprel döyüşlərdə. Bəli, həmən zaman odun döyüş gedirdi. Döyüş gedən zaman mən motorun səsindən nə eşitmədim. Odun doğrayanda əsgərlər aşağıda qalmışdı, özlərini müdafiə eləmək üçün. Bizim üstümüzün starşı Məmmədov Elşən Zampalet. Mayor, təlim-tərbiyə üzrə Mavin. O isə bizi starşı idi. Mən motorun səsini eşitmədim. Məndən bir 100 metr qırağa 60-lı minomyotu düşmən tərəfindən atılmışdı. Minomyot atılan zamanı mən qəlpəsi məni götürdü, qayadan başa turladı, dağdan başa atdı. Həmən zaman məndə onur sütunumu sındırdı. Alnımı dağıtdı və çanaq oynağımı sındırdı. İndiki bu vəziyyətimdə, hal-hazırda mən göndərdilər, özümdə olmadım. Göndərdilər cənab nazirin əmri ilə vertolyotla göndərdilər hərbi qostav papalinə. Gəldim hərbi qostav papalinə. Hərbi qostav papalinə mən özüm bir həftə sonra ayıldım komadan. Komadan ayılandan sonra məni əməliyyata götürdülər. 12 saat ərzində əməliyyat keçirdim. 12 saat əməliyyatdan sonra 3 ay reanimasiyada qaldım, ağır olduğum üçün. Sonra isə qaldırıldı şöbəyə. 6 ay mən orada qaldım. 6 ay ərzində məndə yataq ayarları əmələ gəldi. O yataq ayarları hal-hazırda indi də var. Ağır xəstə olduğum üçün, bu yar qismi itirdim, hissiyyəti olmadığı üçün yataq ayarları əmələ gəldi. İndiki hal-hazırda vəziyyətim budur. Mən bütün millətimdən, cənab prezidentimizdən, nazirimizdən, Vice Prezidenti, birinci xanımımızdan, Mehriban Əliyevdən, hər bir kəsdən kömək istəyirəm. Bütün Azərbaycanımdan, millətimdən, devlətimdən, xalqımdan, hər birindən kömək istəyirəm. Mənim əsas məqsədim o düşür, mənə kömək olunsun, mən bu yaşda, mən bu vəziyyətdə qalmaq istəmirəm. Sizin İstəyirəm neçə ki, yaşınız var? mənim 29-30'a keçəcəm indi Allahın köməyinə. Mən istəyirəm ki, ayağa qalxım. Yəni siz döyüş vaxtı hərbi zabit olmuşsunuz da, belə başa düşdüm. Bəli, starşın olmuşam. Müddətdən artıq Bəli, qulluqçu. bəli, bəli. Starşına, yəni indi mən hal-hazırda istədiyim odur. İstədiyimə nail olmamışam. İstədiyimə nail olmaq üçün mən istəyirəm ki, qalxam, xidmətimi davam etdirəm. Mən istəmirəm ki, bizim bir qarış olsun torpaqlarımız düşmən altında qalsın. Mən xidmətimi davam etdirmək istəyirəm. Məqsədim odur ki, məhkumlar olsun, hər bir millətimizdən, bir türk millətimizdən kömək istəyirəm mən. Sizlərdən xahiş edirəm, mənə kömək edin. Bu vaxta kimi hansı orqanlara müraciət etmişsiniz? Bax, bu belə deyək də aprel döyüşlərində yəni qəhrəmanlıq göstərmişsiniz, qəhrəmancasına belə Bəli, sağlamlığınızı demək olar ki, tam da olmasa bir çox bəli. Bəli, tam vacib olaraq itirmişsiniz. itirmişəm, bəli, yeriyə bilmirəm, 2 il yarımdır bu vəziyyətdəyəm. Verilən tapşırıqlara əsasən mən hər bir əmrləri yerinə yetirmişəm. Hazır nömrə 1-də olmuşuq Gədəbəyrə, onda biz hal-hazırda gənə həmənki vəziyyətdir. Mən üzr istəyirəm. Birinci Gədəbəyrə rayonu icra başçısına məlumat vermişəm. Məhkum etdarı olunmadığı üçün gəlmişəm cənab prezidentimizin qəbul şöbəsində olmuşam. Orada da mən deyiblər ki, kömək edəcəyik. O niyə o qismətlə, o fikirlə gəlmişəm. Yəni evə, bura hal-hazırda kirayə qalıram. Bu Bağım. balaca evdə kirayə qalırsınız Bəli, bax, burada kirayə qalırıq. Kirayə qalmağım da necədir? Hər bir millətimizdən təşəkkür edirəm təşəbbüsünə görə. Mənim belə olmağıma görə kirayə pulunu ətrafda olanlar yığılırlar, ona verirlər 100 manatdır. Ailəmin də dolanmaq üçün, yəni
ərzaqımı da, produktumu da, hər bir şeyimi hər kəs verir, qonşular, millətimiz verir. Sonra getdi General Paşayev xanımların qəbuluna. Mən qəbul ola bilmədim, aşağıda oldum, atam oldu qəbulunda. Dedi, kömək tarif olunacaq, mən kamera qarşısında oldum, kömək tarif görmədik. Hal-hazırda Litiya prezidentimiz, birinci xanımımız, Mehriban xanımlar məktub yazmışıq, hal-hazırda cavab gəlməyibdir, bir neçə məktublar yazmışıq. Cənab prezidentimizə məktub yazmışıq, cənab nazirlərimizə məktub yazmışıq. Zakir Həsənov cənablara qəbul olmadım, qəbul şöbəsində oldum, mən hal-hazırda qəbul edə bilmədilər. Nə əsasına ola bilmədim, onu tam bilmədim. İndi mən köməkləri istəyirəm. Mən yəni bu çox orqanlarda olduğum kömək görmədim mən. Qalmışam çox bir çarəsiz vəziyyətdə. Ailə uşağım, iki uşaq evladım var. Birinin 2 yaşı var, birinin 4 yaşı var. Hal-hazırda yeriyə bilmirəm. Mən gənə bu vəziyyətdən hər birinə gənə təşəkkür edirəm. Millətimə, prezidentimə, xanımına, nazirimizə gənə hər birinə minnətdarlıq edirəm. Ola bilər nəsə özləri tam olaraq bilmirlər. Amma mən gənə təşəkkür edirəm. Hər birinin qarşısında baş əyirəm. Millətimizin qarşısında baş əyirəm. Mən istəyirəm ki, sadəcə ayağıma müalicə lazımdır. Müalicəmə kömək olsun, mən ayağa qalxıb xidmətimi davam etdirim. Mən bu vəziyyətdə qala bilmirəm. Yataq yaralarım var. Şlanqla üzr istəyirəm, şlanqla çölə çıxıram. Ağır çölə çıxanda hal-hazırda ağır çölə çıxanda üzr istəyirəm, yataqda çıxıram ağır çölə çıxanda, çölə çıxanda ağır dərmanla çıxıb ağır çölə çıxıram. Yəni elə bir vəziyyətdəyəm ki, çox çarəsiz, bir tükdən asılı qalmışam. Heç birdən görmək yoxdur. Nə qolundan, nə qərəbədən, heç bir yerdən. Mən kömək istəyirəm. Ya kömək eləsinlər mən qalxmaq, ya bir konkret olaraq, nə bir kəlmə desinlər. Mən asılınlar dənizə ölüm gedim. Yəni bundan artı mən bezmişəm daha. Canımı yığılmışam. Aləmi də bezdirmişəm. Özüm cəhənnəm. Cavan aləyim, aləm var. Aləmcə bezdirmişəm. Mən istəmirəm belə qalmaq, xahiş edirəm millətimdən, xalqımdan, türk əhalisindən, hər birinin qarşısında baş əyirəm. Hər birinə təşəkkür edirəm, hər birinə gənə baş əyirəm ki, mənə kömək eləsinlər. Cənab prezidentimiz, cənab nazirimiz, cənab vitiya prezidentimiz, Mehriban xanım, sizdən xahiş edirəm, mənə kömək edin. Millətimiz hər birinə xahiş edirəm, mənə kömək edirəm. Bəli, bu uşaqlar mənim evlatlarımdır. Mən olan zamanı bu olubdur, olduğum belənçi olanla qızdır, qız evladımdır, bu da oğlan evladımdır. Hal-hazırda iki evladım var, böyük evladlarım üçün mən hər kəsdən kömək istəyirəm. Bunları mən istəmirəm, böyüksüz ikəsin. Mən də istəyirəm bunun ikisini də, ən azından böyük toyunu, kiçik toyunu mən də görüm. Mənim arzum odur. Yəni sizdən də, sizə minnətdarlığımı bildirirəm. Sizin çəkilişinizdə də, sizin yoldaşlarınızda da, bütün qrupunuzda da minnətdarımı bildirəm ki, siz mən ən azından təşəbbüs edirsiniz, köməklik edirsiniz. Mən də millətimdən xalqıma qarşısında hamısına baş əyirəm ki, mənim iki dənə evladım var, mənə köməkdarlar eləsin.